Ramilə Fatimənin kaosu olub adətən. Onu hər yerdə qarabaqara izləyib, gördüyü işlərə nəzarət edir. Fatimə də ki, tənqid və iradlara baxmayaraq, öz tənbəlliyini tərk etmək niyyətində deyil. Sən burada olduğu müddəti, mən burada olduğu müddəti, mən sənə bir kəlmə deməyəcəm ki, Fatimə edin filan işi. Oturarsan, gözləyərsən, ha sən qarşı tərəf gələrsən, yol göstərək ki, Fatimə bunu elə, eləyərsən. Sən xoq, atama nə elə, mən bir kəlmə sənə söz desəm, qutardı. Sizin hörmətiniz bu qədədir mənə. Sonra deməyin ki, mən hörmət eləyirəm. Mənə hörmət zatı lazımdır.